I'll be the soldier out on the front line. You be the courage in my heart to fight. I'll be the outlaw, bounty on my head. You be my shelter, a safe place to rest. I'll be the weakness, you be the staying strong. Mən əvvəl Mirzayevə aparırdım futbola, qardaşını, ondan 2 yaş böyüydü. 2-3 məşq apardım, gətirdim, bir dəfə də ağa məklə getdi. Hər halda orada saatla gözləyirik də. Ağa da yapışdı ki, mən də istəyirəm məşq eləmək, mən də istəyirəm oynamaq. Danışdıq orada da, o vaxtı Neftçinin bazası Prospekt, Azadlıq Prospekti tərəfdə olan bazayı aparıb gətirirdim. O vaxtdan ağa da başladı gelib gəlməyə məşqlərə. Daha sonra Şəfa stadionuna aparıb gətirdim. Birinci dəfə onda Raman Cəfərov məşq eləyirdi orada. 6-7 yaşlarında məşğul oldu. Sonra küçədə 2005-ci ildə bütün liqa klublarının kiçik yaş qrupları yaradıldı. Neftçidə də 10 yaşlı oyuncuların klubu yaranmışdı. Və ona görə də mən İslam Kərimovu apardım, uşağı göstərdim. İslam Kərimov bəyəndi, götürdü. Şəfa stadionunda gördüm bir istedadlı uşaq var. Inter klubunda, hazırlıq klubunda məşq keçir. Baxdım ki, seçilir, topdan seçilir, cəhdliyi, çevikliyi. Mənə məlumat verdilər ki, onun böyük qardaşını, Mirsahib də Inter'de oynayır. Inter'de oynayır. Müraciət elədim Neftçi klubuna ki, belə bir uşaq var. Onu istəyirəm özümüzə götürüm, seleksiya kimi. Dəvət elədim bunu öz komandamıza Neftçiyə. Neftçiyə gələndə İslam Kərimovun komandasında İslam müəllim dedi ki, mən səni daha çox winger pozisiyasında, krayni polzəşitnik pozisiyasında görürəm və ona görə də Neftçidə krayni polzəşitnik kimi oynayırdım, winger pozisiyasında oynayırdım. İkinci ildə İslam müəllimin rəhbərliyi altında Sabahın Ulduzları turnirində iştirak elədi, yaxşı iştirak elədi. Nur Abdullah həmin çempionatda 24 qoldan ən məşhurlar oyuncu aldı, yəni bombardır oldu. Artıq biz Nur Abdullahın istedadını onda görmüşdük. Atam ümumiyyətlə mənim böyük motivatorum olub ömrü boyu. Atam premiya qoymuşdu mənə, hər vurduğum qola 3 şırvan verirdi. Və ilk oyunumuzda 5-0 utduq, 4 gol vurdum. Və birinci premiyamı olub, 12 şırvan pul almışdım. Kimi 8-ci ildə, deməli, Donetskdə beynəlxalq turnir var idi. O vaxt ki, bizim məktəbin rəhbəri Vəli Qasımova mən müraciət elədim ki, iki futbolçu var bizdə istedadlı, Fəhmin Muradbəyli ilə Nur Abdullah Abbasov. Bunların ikisinin tandemini hücumda qoysaq, gözəl bir kollektiv bizdə alınan. Fəhmin Nur Abdullahdan bir yaş kiçik idi. Biz bunları apardıq Ukraynaya, Donetsk şəhərinə, 16 komandanın tərkibində beynəlxalq turnirdə iştirak etdi Neftçinin adından. Və həmin turnirdə də Nur Abdullah fantastik oyun göstərdi. Yəni biz 16 komanda içində gəldik çıxdıq finala. Elə də uzun müddət orada olmadıq, maksimum bir həftə idi mən bilən. Gündə 2 oyun oynayırdıq, təzə gəldiyimiz günlər. Qısa bir turnir idi, darıxmağa vaxt olmadı. Həm də mənim birinci PSK-m idi, maraqlı idi mənim üçün. Çalışırdıq, gündə əlaqə saxlayaq. Balaca uşaqlar da onda. Hər dəfə əlaqə saxlayırdıqdan rahat olurduq. Sonra alışdıq buna. Numa, numa, yeah. Numa, numa, yeah. Numa.
a friend. Bring a friend. Too many times I seen man down. More reasons to be grateful, yeah, yeah. Ooh, my. Artıq Mirabdulla pıxtələşmiş bir futbolçu idi. Sonra Əvəzəciyə yətə çıxdı. Mirabdulla gördü ki, daim Əvəzəcinin də məşqçisi, əsas komandanın məşqçisi onu nəzarətdə saxlayıb. Səhv etməmsə 2015-ci il idi. Mən Neftçidə baş məşqçi idim. Mirabdulla da o vaxt Əvəzəciyətdə çıxış edirdi. Biz ikinci dövrəyə hazırlıq Antalya şəhərində keçirdik, Türkiyənin Antalya şəhərində. Eyni zamanda həm əsas komanda, həm də əvəzici komandada Antalya'da təlim məşq toplanışında idi. Və bizə yaxın idi otellər və biz də daim əvəzici heyəti belə deyək, nəzarət altında saxlayırdıq və gedib onların məşqlərində, oyunlarında iştirak edirdik, futbolçuların oyunlara baxırdıq. Əvəzici komandada oynadığım oyunlardan sonra gəlib baxırdılar, rəhbərlikdən gəlib baxanlar olub, baş məşqçi Arif müəllim də gəlib oyunlarımızı izləyirdi. Dəvət eləyiblər, sağ olsunlar, inanıblar mənə. Mən də çalışacağım, bu inamı doğruldum. Neftçinin daim strategiyası elə olubdur. Təcrübəli, yaxşı futbolçularla, yaxşı legionerlərlə biz daim istedadlı, öz yerli futbolçularımızla cəlb edirdik ki, onlar da nəsə götürsünlər. Buna misal bizim, yəni biz 2011-ci ildə Neftçinin 6 ildən sonra çempionluğunda da o vaxtı mən Neftçidə baş məşqçi idim. Onda da biz Mitrevski, Flavinio belədir. Onlarla yanaşı biz Mir Hüseyin Seydov idi, Cavid İmanverdi, Araz Abdullayev ki, bunlara da biz şans verdik ki, onları qazandırmaq həm Neftçi üçün, həm Azərbaycan futbolu üçün. Flavinio'nun oyununu çox bəyənirdim, Araz'ın özünün oyununu çox bəyənirdim Neftçidən. Flavinio'nun Lənkarana vurduğu qol yadımdadır, həmin oyunu mən 5-0 olan oyunu stadionda izləyirdim, tribunada. Flavinio'nun vurduğu qol yadımdadır indiyənə kimi. Ever since the day you let me in, I feel your vibes, they are circling. You cut so deep, cut so deep. Who needs love leaning to one side? We're free falling in the jungle lights. You have it all, got me on standby. You cut so deep, cut so deep. O vaxt Neftçidə oynamaq şansım yox idi, az şans alırdım. Və belə bir variant oldu, Latviyaya getdim, Orxan Qurbanlı ilə. Getdi, orada oynadıq 2 ay. Ondan sonra Bakıya qayıdanda Sumqayıt komandasına keçdim, sırası heç Neftçidə qalmadım. Getdim, bir ildə Sumqayıt komandasında arendada oynadım. Mir Abdullanın futbol həyatında artmasında Sumqayıt futbol klubunda qeyd etmək lazımdır. Çünki o gələndən sonra hamı bilir ki, o elə də çox şans qazanmırdı oynamaq üçün. Və gəldi bizdə ən azından o onun o istəyi, motivasiyası, gücü, fiziki gücü və qol duyumu ona imkan yaradırdı ki, bizdə yaxşı futbol oynasın və irəli getsin. Keep me hanging on through the night. You cut so deep, cut so deep. Hey, I thought that the trust had gone. Didn't see this coming along. You made me a believer. Dubldə oynayanda stadionlara gəlirdim. Ancaq əsas komanda oynayanda mən stadionlara gəlmirəm. Evdə baxmağı xoşlayıram. Anası da təsdiq edir ki, mən ağanın oyununa oturaraq baxa bilmirəm. Mən ancaq ayaq üstə baxıram oyunlara. Stadiondan izlədiyi oyunlarda olub atamın. Əlbəttə istəyərəm oyunlarımda iştirak eləsin. Stadiondan sevinsin mənim uğurlarıma.
oyunlarda olur ki, bir də görsən vururlar, yıxılıram. Bəzən elə moment olur ki, vaxt uzadmalı olaram belə. Yenə də dururam ayağa ki, birdən evdən baxarlar, narahat olalım. Одна игра была, ему по ноге плохо ударили, даже парни этого удалили, красную карту ему дали. Чепеждан ойнанды. Да, и даже отец его в другой комнате смотрел эту игру, он тоже прибежал, на мою реакцию смотрит. И потом он мне стал говорить, что цена билет, да, ягы. И если честно, после этого я не смотрю. Иногда даже потому не смотрю, потому что Мирабдулла знает, что если он пойдет, я дома переживаю. Он старается быстро встать, чтобы я этого не видела. А я ему говорю, нет, не вставай, да вдруг что-то серьезное станешь или там. Самир Абасулун. Burada yani ben açık diyeyim, burada hatta birbaşa kırmızı vereğe de vermeye olardı. Çok tehlikeli. Bakın ayak harda, bir var ayak harda. Burada birbaşa kırmızı vereğe de çıkabilirdi ve bu birbaşa kırmızı vereğe. Azarkeşlik deyəndə həbə momenti mən Neftçiyə bəlit edirəm. Hər halda, əgər ağa oynamırsa sastavda, Uzeyn Mesahibə, Atilli Mesahibə bəlit edirəm. Dərs istədiyim, oynadığı komandaya yox. Bir uşaq kimi də, bir oğlum kimi. Mesahibə basıb, meydandadır indi. Bir sahib Əmir Abdullah, iki qardaş meydanda üzə gələcəklər. Əlbəttə, yəni ki, hələ deyək ki, Əmir Abdullah bu gün tam formalaşıbdır bir futbolçu kimi, yox. Yəni, güclü, yaxşı tərəflər olduğu kimi zəif tərəflər də var. Rejim, artıq məşqlər, sonra milliyə düşmə həvəsi, bunlar hamısı onun... futbol gələcək necə deyirlər futbol həyatında karyerasında böyük bir önəmdir. Millidə də o son təlim məşq toplantısında cəlb olunanda, yəni mən məşqlərdən öz fikrimi bildirdim ki, sən yəni məşqlərdə daim çalışqanlığı artırmalısan ki, oyun vaxtı da hər zaman epizodlarla yox, daim elədir ki, üzdə olasan. Bizim azərbaycanlıların bir xüsusiyyəti var ki, bugünlə kifayətlənirik və mənə elə gəlir ki, bu yanlış bir fikirdir. Bu futbolumuz özünün inkişafı üçün bir yanlışdır. Və mənim ona belə deyək də, bir tövsiyəm, bir məşqçi kimi ona istərdim ki, bu keyfiyyətlərini, bu xüsusiyyətlərini daha da üstündə işləsin və artırsın. Onda Mir Abdullah belə deyək də, Azərbaycan səviyyəsindən də qalxıb artıq Avropa səviyyəsini düşünə bilər ki, orada gəlib çıxış eləsin. Mir Abdullah mənə görə ilk şansım olsa onu Azərbaycandan çıxartmağa, birinci mən əlimi qaldıracağım ki, onu Azərbaycandan göndərək Avropada futbol oynasın. Və o hab-havanı görsün, o futbolu görsün. Mən hesab edirəm ki, ona baxıb gənc futbolçular öyrənəcəklər. Əmir Abdullaya da mən gələcəyində karyerasında uğurlar diləyirəm. Hesab edirəm ki, hələ onun nailiyyətləri qabaqdadır. Neftçi bizim flaqmanımızdır. Mən uşaqlıqdan gözümü açıb Neftçini görmüşəm, Neftçini sevmişəm, Neftçi ilə yaşamışam. Hər halda Mir Abdullahın Neftçidə oynamaq üçün böyük fəxr idi mənim üçün. Böyük arzu idi, bu həyata keçmişdi. Neftçi kimi böyük komandanın bir hissəsi olduğunu anlayıram və hər oyunda, hər iştirak elədiyim oyunda istər əsas heyətdə, istər zəmindən oyuna daxil olanda Neftçinin uğuru üçün çalışıram. Mənim ancaq tövsiyəm ona olur ki, oynadığı vaxtı bir şey alınmayanda hisslənməsin, özündən çıxmasın. Ancaq onu tövsiyə edirəm ki, sən biriyəm, özünü də görürəm uşaqlıqdan, bütün oyunlarda belənçin olub da o. Hissləndə oyuna alınmayacaq onu. Əgər sakitdirsə, oyuna alınır onu. Ona ancaq tövsiyəm olur ki, bir dənə hisslənmə.
Başqa tövsiyə ona mən məşqçisi var, o verə bilər oynaqda.